Adam şəhəri heç vaxt işğal oluna bilməzdi. 1988-ci ildən Ermənistan tərəfindən Azərbaycana başlanan təcavüzdə ilk atışmalar, ilk qırılcım, təcavüzün ilk addımları məhz Ağdama tərəf yönəldilmişdir. Bu təbiidir, çünki Dağlıq Qarabağa gedən yollar hamısı Ağdamdan keçirdi. Eyni zamanda Dağlıq Qarabağ, Dağlıq Qarabağda yaşayan ermənilər daima Ağdamla əlaqədə olmuşdular. Ağdamın nə olduğunu yaxşı bilirdilər və Ağdamın tarixini də yaxşı bilirdilər, Ağdamın keçmişini də yaxşı bilirdilər. Ağdamın insanlarının da nə qədər dəyanətli, nə qədər cəsarətli olduqlarını da yaxşı bilirdilər. Strateji nöqtəyi nəzərdən də şübhəsiz ki, Ermənistan təcavüzünün qarşı alınması üçün Ağdam çox əhəmiyyətli bir nöqtəyidir. Və Ağdam qorunmalıdır, Ağdam saxlanılmalıdır, Ağdam müdafiə olunmalıdır. Ağdamın işğalına heç vaxt yol verilməzdi. Ağdam cəmaatı Ağdamı da qoruya bilərdi, Şuşanı da qoruya bilərdi, Laçını da qoruya bilərdi, başqa bölgələri də qoruya bilərdi.